Dəyərli dinləyicilər, belə bir yes sualının izahına baxaq. Sualımız belədir. ABCD bir düzbucaqlıdır. DF AF-ə bərabərdir. AY YB-yə bərabərdir. CKL üçbucağının sahəsi 36 kvadrat santimetrdir. ABCD düzbucaqlısının sahəsinin neçə kvadrat santimetr olduğu soruşulur. Biz nə edirik? Biz A nöqtəsindən C nöqtəsinə diaqonal çəkirik. Bura olsun M nöqtəsi. Məlumdur ki, düzbucaqlının diaqonalları kəsişir və kəsişmə nöqtəsində yarıya bölünür. Deməli, MC-nin uzunluğu AM-in uzunluğuna bərabər olur. AM MC-yə, AY YB-yə bərabər olduğuna görə, deməli, BM və CY medianlardır. El isə medianların kəsişmə nöqtəsidir. Üçüncü bir medianı çəkirik A nöqtəsindən. Bura deyək, bir N nöqtəsi. Və A nöqtəsindən digər üç bucaqda bir AP medianı çəkirik. Məlumdur ki, medianlar sahəni 6 bərabər hissəyə ayırır. Deməli, bura S olsa, bunlar da S olacaq. Düzbucaqlıda diaqonal sahəni 2 bərabər hissəyə ayırdığına görə, deməli, ABC üçbucağının sahəsi ilə ADC üçbucağının sahəsi bir-birinə bərabər olacaq. Deməli, bunların da sahəsi S olacaq. S, S, S. Şərti görə, KCL üçbucağının sahəsi verilib 36-dır. Buradan görünür ki, KCL üçbucağının sahəsi 2S-dir. 2S bərabərdir 36. Buradan alırıq ki, S bərabərdir 18 kvadrat santimetr olacaq. Onda ABCD düzbucaqlının sahəsi bərabər olacaq. 1, 2, 3, 4, 5, 6, bu da 6, 12S. O da bərabərdir. 12 vurulsun 18, bərabər olacaq 216 kvadrat santimetrə. Deməli, doğru cavab olacaq 216 kvadrat santimetrə.